Can Azərbaycan. Salam, hər vaxtınız xeyir olsun əziz dinləyicilər. İctimai Radionun efirində Can Azərbaycan verilişi başladı. Aparıcınız mənəm Pərvanə Nadirqızı. Azərbaycan qədim diyardır və Azərbaycanın qədimliyini sübut edən bizim tarixi abidələrimizdir. Zaman-zaman Azərbaycan ərazisində bir çox tədqiqatlar aparılıb və bu gün də dünyanın belə deyək rəngini dəyişdiyi bir vaxtda, texnikanın, texnologiyanın bu qədər sürətlə inkişaf etdiyi bir vaxtda bu tədqiqatlar daha geniş vüsət alıb və dünya alimləri tədqiqatlar artdıqca mübahisə meydanlarında özlərini görürlər. Elm də mübahisəni sevir. Azərbaycanın qədim diyar olmasını sübut edən qədim şəhərlərimizdən biri də Qəbələdir. Bugün biz məhz Qəbələ haqqında danışacağıq, Qəbələdəki tarixi abidələr haqqında danışacağıq, Qəbələnin tədqiqi, öyrənilməsi və əlbəttə ki, bu barədə alimlərin yanaşması, onların fikirləri. 100 ildən çoxdur ki, Qəbələdə arxeoloji tədqiqatlar aparılır. Əslində, tarix baxımından bu qısa bir vaxt olsa da, bir tədqiqatçılıq baxımından elə də az vaxt deyil. Və nəzərə alsaq ki, bu 100 il ərzində həyatını, ömrünü, taliyini hətta bu tədqiqatlara həsr edən insanlar var, biz əlbəttə ki, onlara minnətdar olmalıyıq. Və bugünkü verilişimizdə də Qəbələ haqqında danışmaq üçün həmin insanlardan birini verilişimizə, studiyamıza dəvət etmişəm. Böyük məmnuniyyətlə onu sizə təqdim etmək istəyirəm. Tarix elmləri doktoru professor Qafar Cəbiyev verilişimizin qonağıdır. Qafar müəllim, xoş gəlmisiniz. Xoşunuz olsun. Mən də İctimai Radionun dinləyicilərini salamlayıram. 40 ilə yaxın tədqiqat apardığım bir obyektlə bağlı, Azərbaycanın ilk paytaxt şəhəri ilə bağlı xüsusi veriliş açdığınıza görə, məni bura dəvət etdiyinizə görə sizə təşəkkür edirəm. Minnətdarıq, borcumuz da əlbəttə ki. 40 il dediniz, Qafar müəllim, siz Qəbələ Beynəlxalq Arxeoloji Ekspedisiyasının rəisisiniz. Və tam əminliklə bunu öz yazılarınızda da qeyd edirsiniz, tarixi faktlar əsasında qeyd edirsiniz ki, Qəbələnin 2500 ilə yaxın, hətta ondan da artıq yaşı var. Qəbələnin qədim şəhər olmasını sübut edən hansı abidələrdir ki, bəli, məhz buna görə Qəbələ çox qədimdir deyirsiniz? Qəbələ 1926-cı ildən başlayaraq öyrənilir. Amma beynəlxalq ekspedisiya statusu 2008-ci ildən verilir, alınıb daha doğrusu. Bu da ona irəli gəlir ki, 2008-ci ildən sonra SEBA Assosiasiyasının dəvəti ilə Koreyalı mütəxəssislər də Qəbələ tədqiqatlarına qoşuldu və Azərbaycan alimləri ilə birlikdə Koreyalıların müştərək işi başlandı ki, bu da artıq beynəlxalq ekspedisiya statusu daşıyır. O çıxaldı Qəbələdə tədqiqatların ilkin mərhələsi, onun hansı zərurətdən irəli gəlməsi. Bu barədə deyə bilərəm ki, 19-cu əsrin sonlarına qədər Qəbələnin şəhər olaraq yeri belə bəlli deyildi. Tədqiqatçılar arasında bu barədə çoxsaylı fikir ayrılıqları var idi. Biri Qəbələni Turyan çayı ilə Şəki arasında, biri də Azərbaycanın şimal bölgəsində, Samur çayı ilə yaxın ərazilərdə lokalizə edirdi. Yalnız keçən əsrin 20-ci illərindən başlanan arxeoloji tədqiqatlar nəticəsində sübut olundu ki, bəli, Qəbələ məhz indi düşündüyümüz, gördüyümüz, bildiyimiz yerindədir. Yəni, indiki Qəbələ rayonunun Çuxur Qəbələ kəndi ətrafındakı qədim şəhər qalıqlarının yeridir. Ora məhz Qəbələ şəhərinin, paytaxt Qəbələnin qalıqları. Yəni, Albaniyanın paytaxtı Qəbələ həmin o Çuxur Qəbələnin yerində olub? Çuxur Qəbələnin yerində yox, Çuxur Qəbələnin yanında. Yəni, o Qara çayla, Coğrul çayla arasındakı yaylada yerləşib. Sadəcə 18-ci əsrdə tam hələ elmi cəhətdən aydınlaşdırılmayan səbəblər üzündən, daha çox şəxsən mənim ehtimalım budur ki, epidemiya ilə bağlı olub. Həmin ərazidə həyat dayanıb, insanlar köçüblər çayın sağ sahilində həyat qurublar, Çuxur Qəbələdə. Qəbələ Çuxur Qəbələ ilə əvəz olunub. Bilirsiniz, Qəbələ şəhər qalıqları əsas 3 hissədən ibarətdir. Bura şəhərin antik şəhər deyilən hissə var ki, təxminən indiki o Çuxur Qəbələdən bir 15 kilometr cənubi şərq tərəfdə yerləşir. Orada uzun müddət 50 ilə yaxın çox görkəmli arxeoloq İlyas Babayev tədqiqat aparıb, tədqiqatlara rəhbərlik eləyib. Onun gəldiyi nəticə bu idi ki, bəli, Qəbələ ilkin olaraq həmin ərazidə təşəkkül tapıb. O, ədəbiyyatda həmin yerin adı yerli halini daha doğrusu adlandırır, Güllü Tala deyirlər. Güllü Tala ərazisində eramızdan əvvəl 7-ci, 6-cı
əsrlərdən başlayaraq intensiv şəhər həyatının qalıqları tədqiq olunub, öyrənilib. Şəhərin digər əraziləri isə qala və səlbir deyilən hissədir ki, Çurqəbəliyə yaxın ərazidədir. Həmin ərazi üst-üstə təxminən 30 hektar sahəni əhatə edir. Amma Güllü Tala dediyimiz ərazi antik şəhər yeri 50 hektara qədər ərazidir. Amma Qəbələ şəhəri bütün bunlar bu üç ərazi ilə kifayətlənmir, yəni tamamlanmır. Şəhər ətrafında Kamal Təpə deyilən yer var, Şərif Açığı deyilən yer var, Yanıq yer deyilən ərazilər var ki, burada şəhərin, belə deyək ki, mikrorayonu anlamında başa düşülməlidir. Çünki həmin ərazilərdə də tədqiqatlar gedərkən və yaxud təsərrüfat işləri görülərkən şəhər həyatı ilə bağlı çoxlu tapıntılar aşkara çıxarılmışdır. Ümumiyyətlə deməliyəm ki, Qəbələdə bayaq dedim, bir daha təkrar edim ki, ilkin arxeoloji tədqiqatlar elmi səviyyədə 1926-cı ildə görkəmli Azərbaycan arxeologu Davud bəy Şərifovun rəhbərliyi ilə başlanıb. Davud bəy Şərifov o zaman şəhərin qala adlanan hissəsinin mərkəzində kiçik miqyaslı tədqiqat aparıb, həmin tədqiqatlı materialları indi də Milli Azərbaycan Tarix Muzeyinin fondunda saxlanılmaqdadır. Daha sonralar Qəbələdə görkəmli arxeoloq, Azərbaycan arxeoloqlarının müəllimi olmuş mərhum Salih Qaziyev fəaliyyət göstərib. O, Qəbələnin tarixi ilə bağlı dissertasiya yazıb, Qəbələ mahalının tarixi abidələri haqqında namizədli iş yazıb. Salih müəllimin ardınca ora Ömər İsmizadə gəlib, əslən özü də Qəbələlidir. Qəbələdə uzun müddət tədqiqatlar aparıb. Onun tələbələri İlyas Babayev, Fazil Osmanov və qeyriləri Qəbələdə bir növ məktəb keçiblər. Yəni, Qəbələ arxeoloji ekspedisiyası həm də Azərbaycan arxeoloqlarının yetişməsi üçün, formalaşması üçün, təcrübə toplaması üçün bir məktəb olublar. Salih müəllimin yetirmələrindən biri də rəhmətli mənim elmi rəhbərim Akademiya müxbir üzvü Qara Əhmədov olub. Düzdür, Qara Əhmədovun elmi rəhbəri o vaxt ki, Leningraddan olan bir yahudi alim var idi, çox məşhur Anatoli Yakobson. Amma Qara müəllim də əslən özü Qəbələ rayonundandır, Qəbələ rayonun Çarxına kəndindəndir, Qəbələ şəhər xarabalıqlarının, o qalıqlarının lap yaxınlığında, yəni məktəb illərindən gördüyü, tanıdığı, bildiyi bir ərazi olub. Ona görə o da Qəbələyə bağlı adam idi və mərhum Salih Qaziyevdən sonra uzun müddət Qəbələ arxeoloji ekspedisiyasının rəisi məhz Qara Əhmədov oldu. Biz Qəbələdən danışanda ilk növbədə qədim şəhər gəlir gözümüzün önünə. Qəbələdə şəhər həyatı hansı dövrdən başlayır? Yəni, arxeoloji qazıntılar nə deyir bu barədə, Qafar Mərim? Bilirsiniz, Qəbələdə son vaxtlara qədər, deyək ki, bir 10-12 il bundan əvvələ qədər Qəbələ ilə bağlı məlumatlarda göstərilirdi. Qəbələ 1-18-ci əsrlər. Bəli. Amma son tədqiqatlar göstərir ki, elə deyir. O da 1-18 niyə göstərilər? Qəbələnin adı ilkin yazılı mənbələrdə, Böyük Plinin əsərində, Klavd Ptolemeyin əsərində, bunlar 1-2-ci əsr müəlliflərdir. Həmin müəlliflərin əsərlərində Qəbələnin adı çəkilir. Kabalaka kimi, Xabala kimi. Və ondan düşünürdülər, alimlər belə qənaətə gəlirdilər ki, bəli, Qəbələ o vaxtdan mövcud olub. Lakin sonrakı tədqiqatlar göstərdi ki, əgər Albaniya 4-cü əsrdə mövcudsa və bu Albaniyanın baş şəhəri olubsa, birinci şəhəri olubsa, deməli, paytaxt şəhəri elə 4-cü əsrdə. Həmin o, deyək ki, ipucu ilə arxeoloqlar arya-arya antik Qəbələ dediyimiz şeydə, yəni Qəbələnin qədim hissəsi olan ərazidə İlyas Babayevin rəhbərliyi ilə tədqiqatlar gedərkən bayaq mən qeyd elədim. Eramızdan əvvəl 6-cı əsrə aid, 5-ci əsrə aid tapıntılar üzə çıxdı. Həmin ərazidə təsəvvür eləyin, çox möhtəşəm ictimai bina açdılar. Elə bir möhtəşəm ictimai bina ki, üstü qramitlə örtülüb. Həmin ərazidə o vaxt, o dövr üçün qramit nadir örtük vasitəsi idi. Hər binada o istifadə olunmurdu. Onun ardınca tədqiqatlar davam eləyərkən İlyas Babayevin rəhbərliyi ilə həmin ərazidə 3 böyük oval tikinti aşkar olundu ki, həmin tikintilərin analoqu hələlik bəlli deyil idi. O vaxta kimi bəlli deyildi ki, belə bir şeylər var. Yəni, böyük həmin bir ərazidə, inkişaf olub. Həmin ərazidə tədqiqatlar davam etdirilərkən böyük bir ərzaq ambarı aşkar elədilər. Həmin ambarda 200 ədəd iri ölçülü, iri həcmli saxsı küplər yan-yana, cərgə ilə bastırılıb. Küplərin içərisindəki qalıqlar araşdırılarkən bəlli oldu ki, iş zamanlar həmin küplərdə çaxır saxlanılıb.
Daha sonralar isə həmin küplərdə un, buğda və fındıq izləri tapıldı. Vaxtilə Strabon yazırdı ki, Albanlar üzümçülüklə məşğul idilər. Burada üzüm bağları o qədər bar gətirirdi ki, hətta hamısı yığıb qutara bilmirdilər, sahələrdə qalırdı. Üzümdən deyək ki, üzüm şirəsi istehsal olunurdu. Və qalıqlar artıq təsdiq ki, bəli, Strabon yazdıqları düzdür, həqiqətdir. Yəni o qeyd elədiyim tapıntılar ancaq şəhər elementləri üçün, şəhər üçün, böyük şəhərlər üçün xarakterik olan əlamətlərdir. Sonra şəhərin digər ərazilərində, deyək ki, Səlbir ərazisində bu vaxta kimi deyirdik ki, 1-ci əsrdən Səlbirdə həyat başlayır. Elə qala ərazisində də. Əslində, Səlbirdə 11-ci əsrdə həyat kəsilir, qalada isə 1-ci əsrdən 18-ci əsrə qədər həyat davam edir. Həmin ərazilərdə tədqiq olunarkən nəhəng binalar çıxdı, şəhərin küçələri, meydanları, istehsalat ocaqları. Təsəvvürün, elə yan-yana, məsələn, qala ərazisində mən tədqiq elədiyim 6-cı sahə deyir şərt olaraq. Həmin ərazidə 11 dənə saxsı kürəsi, duluz kürəsi aşkar olundu. Onların bəzilərində məişət qabları bişirilir, eləsi var şirsiz qablar üçün, eləsi var şirli qablar istehsal üzrə ixtisaslaşmış ustaya aiddir. Sonra deyək ki, kərpic istehsalı kürələri tapıldı. Yəni, bunlar hamısı şəhər elementdə. Sənətkarlığın müxtəlif sahələri burada inkişaf edir. Bəli, sənətkarlığın bütün sahələri. Bu sənətkarlıq varsa demək bu şəhərdir. Şəhərdir, bəli. Qafar müəllim, deməli, siz 40 ildən çoxdur bu sahə ilə məşğul olan adamsınız və mən düzdür, tədqiqatçılarımızla, alimlərimizlə, onlar həmişə bizdən elmi istiqamətli suallar gözləyirlər. Amma mənim özümə də çox maraqlıdır ki, bu 40 ildə sizi heyrətləndirən hansı araşdırma olub? Yəni, hansı qazıntı nəticəsində elə bir şey tapmışsınız ki, özünüz də heyrətə gəlmirsiniz? Bilirsiniz, hər bir insan öz işindən, peşəsindən zövq alır da. O işdə ən uğurlu hesab etdiyi bir məqam olur, bir pik həddi olur. Sizin üçün bu 40 ildə hansı olub? Arvana xanım, mənim ilk yazmış olduğum elmi publisistik kitab adı belədir, Arxeologiya və Romantika. Aha, bax ona görə mən bu sualı verdim sizə. Arxeolog işi qədər romantika olan bir elm sahəsi mən tanımıram. Yəni, bu sahədə hər an sensasiya gözləyirsən, ola bilər. Hər an elə tapındı, aşkar eləyə bilərsən ki, bu dünyada səs salar. Necə ki, rəhmətli Məmməd Əli Hüseynov azıqda bir çənə sümüyü tapmaqla bütün dünyanı şoka saldı. Bəli. Yəni, arxeologiya sahəsi bu dərəcədə cəlb edici, maraqlı bir elm sahəsidir. Amma ekspedisiya müddətində bura nazirlər də gəlir, akademiklər də gəlir, görkəmli siyasətçilər də gəlir, sadə insanlar da gəlir. İlk sualı bilirsən nə olur? Deyir, qızıl tapmamısınız ki. Qızıl tapmamısınız ki. Qızıldan demiş, mən Azərbaycan arxeologları içərisində ən çox sayda qızıl predmet tapan arxeologam. Mənim tədqiqatlarım zamanı aşkar olunmuş 44 ədəd qızıl predmet bu saat Milli Azərbaycan Tarix Muzeyinin Nadir Əşyalar Fondunda saxlanılır. Ekspozisiyasında nümayiş elətdirilir. Qəbələdən də qızıl tapılıb. Amma mənə o sual veriləndə Qəbələ ilə bağlı, məsələn, bir dəfə tədqiqatlar dövründə bir məclis qurmuşdular. Orada hörmətli ziyalılar, elm adamları və kənardan qonaqlar var idi. Sual verdilər ki, İlyas Babayev də oradaydı, rəhmətli, ekspedisiya rəisi kimi. Siz Qəbələdən nə tapmaq istəyərsiniz? Nəyin peşindəsiniz? Məsələn, İlyas müəllim rəhmətli dedi ki, mən istəyərəm ki, Alban çarlarından birinin qəbrini tapam. Məsələn, Aroizin qəbrini tapam. Mənə çatanda mən dedim ki, valla mən istəyərdim ki, Alban yazısına, Alban əlifbasına dair bir mətn tapam. Bu, Albaniyanın paytaxt şəhəri olub. Bəli. Alban hökmdarlarının iqamətgahı təbii ki, burada olub. Alban kilsəsinin burada olduğu bəllidir. Amma bu şeyləri hələ ki, biz tapmamışıq. Və onlar açılanda bir Alban mətni tapsa, məsələn, Mingəçevirdən Alban əlifbasına aid fraqmentlər tapılıb. Yenə deyirəm, bunlar fraqment halındadır. Bir mətn yoxdur. Ona görə onu oxumaq, açmaq problemdir, çətinlik yaradır. Amma Qəbələdə mən onu arzulayıram həmişə ki, elə bir mətn tapam. Alban əlifbası ilə yazılmış mətn. Deməli, i̇nşallah, hələ hər şey qabaqdadır. İnşallah, o da yəqin ki, olacaq. Bəli, zamana ehtiyac var. Bəli, təşəkkür edirəm sizə, əziz dostlar. Bir daha xatırladım, tarix elmləri doktoru Professor Qafar Cəbiyevlə həmsöhbət olmuşuq. Can Azərbaycan.
İctimai Radionun efirində Can Azərbaycan verilişinə qulaq asırsınız. Bir daha xatırladım ki, tarix elmləri doktoru professor Qafar Cəbiyev verilişimizin qonağıdır. Qafar müəllim, Alban tarixi demişkən, siz həm də Azərbaycan Milli Elmlər Akademiyasında Albanşünaslıq Elmi Mərkəzinin rəhbərisiniz. Bəli. Bu mərkəzin yaradılması əslində bir daha Albaniyanın tarixinə olan diqqəti göstərdi. Yəni, bilirəm ki, bu dəqiqə elə həmin mərkəzdə də, tarix institutunun özündə də Albaniyanın tarixinin öyrənilməsi ilə bağlı yeni-yeni əsərlər yazılır, tədqiqatlar aparılır. Albaniyanın tarixini qəbələsiz təsəvvür etmək olmaz. Əlbəttə, bir şey deyim, siz artıq ikinci dəfə verilişin gedişatında verilişin adını çəkdi, Can Azərbaycan. Mənim elmi publisistik istiqamətdə olan iri həcmli kitablarımın biri adı Can Azərbaycandır. Bəli. Və həmin kitabı mən tamamlayana qədər adı bəlli deyildi. Kitabı yazandan sonra ən axırda ön sözü yazdım. Ön sözü elə məqam gəldi, çıxdı ki, o Can Azərbaycan birdən çıxdı yazının içərisindən. Yəni, bu ad mənim özümə çox doğmadı, yaxındı. O ki, qaldı Albaniya məsələsi. Alban mərkəzi. Albanşünaslıq elmi mərkəzi. Bu istiqamətdə görüləsi işlər həqiqətən çoxdur. Azərbaycanda 50-ci illərə qədər Albanşünaslıq məktəbi olmayıb. Albanşünaslıqla məşğul olan ciddi, deyək ki, o titullu alimlər olmayıb. Hətta iş o yerdə olub ki, 50-ci illərə qədər Moskvada SSR tarixinə dair yazılan ümumiləşdirici əsərlərin Azərbaycana aid bölmələrin qeyri-millətlərdən olan adamlara həval ediblər. Yəni, burada mütəxəssis olmayıb. Amma 50-ci illərdən etibarən Azərbaycanda çox sürətlə Albanşünaslıq məktəbi formalaşmağa başladı. Allah qəni-qəni rəhmət eləsin. Akademik Ziya Bünyadovun timsalında, Akademik İqrar Əliyevin timsalında, Fəridə Məmmədovanın timsalında, Allah rəhmət eləsin, Kamal Əliyev var idi onun timsalında və qeyriləri. Arxeologlar içərisində eyni ilə Cabbar Xəlilov, İlyas Babayev və s. Bunlar çox böyük işlər gördülər Albaniya tarixin tədqiqi baxımından. Amma Albaniya mövzusu belədir ki, tali elə gətirib ki, elə bir yaramaz qonşu ilə qonşu yox ki, hər sahədə bizim üçün problemlər yaratmağa. Tarixi saxtalaşdırmaq baxımından. Bəli, bəli. O cümlədən, bilirsiniz, bu mənfur qonşular hər şeyə əl atırlar. Hər şeyi mənimsəmək istəyirlər. Əl çəkmirlər. Əl çəkmirlər. Məsələn, 50-60-cı illərdə erməni tarixçiləri Albaniya tarixini müəyyən məsələlərini saxtalaşdırırlar. Amma sonrakı dövrdə ümumiyyətlə Albaniyanı danmağa başladılar. 1950-60-cı illərdə artıq ermənilər yazırdılar. Həm Albaniyadan, həm Qəbələdən. Siz nə danışırsınız? O hələ 30-cu illər. Sovet dövrü, beynəlmiləlçilik. Bəli, nə olsun? Suçan arxasında olar idi, pul da arxasında olar idi. Moskvada əsas mühüm, deyək ki, o strateji yüksəklilər, deyək də, mühüm elmi nöqtələrdə ermənilər qərarlaşmışdılar. Ermitaj onların əlində idi, onların SSR Elmlər Akademiyasının Leningrad bölməsi ermənilərin nəzarəti altında idi. SSR Şərqşünaslıq İnstitutunda, deməli, Qafqaz Şünaslıq Şöbəsinin müdiri erməni idi. Bütün məsələlər, buradan yazılan əsərlər gedirdi ora rəyə, onlar redakt edirdilər, düzəliş edirdilər. Burada müdafiə olan, Albaniya tarixinə dair müdafiə olan dissertasiyalar gedirdi Moskvada təsdiqə, verirdilər ermənilərə rəyə, ermənilər problem yaradırdı. Saxtalaşdırırdı. Bu cəhətdən. Yəni, bu məsələlər son illər daha da kəskinləşib. Ermənilər bizim tariximizə, tarixi dəyərlərimizə, onları saxtalaşdırmaq, özününküləşdirmək, yox etmək istiqamətində davamlı olaraq bütün o çirkin vasitələrdən istifadə etməklə məşğuldurlar, işləyirlər. Və ermənilər, tək ermənilər yox, onların havadarları da bu proseslərdə iştirak edir. Onların pullu muzdurları, muzduları da bu işin içindədir. Ona görə ölkə rəhbərliyinin birbaşa tövsiyəsi və tapşırığı ilə Milli Elmlər Akademiyasında Albanşünaslıq Elmi Mərkəzi yaradıldı. Və akademiyanın rəhbərliyi məni dəvət etdi bu məsələni, mənə etibar etməklərini, etdiklərini, istəyində olduqlarını bildirdilər və mən də məmnuniyyətlə bu işə, çünki artıq 40 ildir Albaniya tarixinə məşğulam, Girdiman tarixinə dair doktorluq dissertasiyası yazmışam, Qəbələdə 40 ildən yuxarıda tədqiqatlar aparıram və bu istiqamətdə çoxlu problemlər var, çoxlu, təsəvvür edin, 30 il ərzində İşğal olunmuş ərazidəki bütün İslam abidələrinin əksəriyyəti dağıdılıb. Bəli. Xristiyan abidələri isə onların üzərindəki kitabələr sökülüb, dəyişdirilib.
Alban mədəniyyəti izlərini təsdiq edən bütün xüsusatlar aradan götürülüb. Sovet dövrü dediniz bayaq, Qafar müəllim. Bilirsiniz, 70 il ərzində bu ideologiya məsələsi var idi əlbəttə ki, amma belə danışdınız və 70 il ərzində Azərbaycan elmi hansı vəziyyətə düşüb? Xüsusən də tarixşünaslıqla bağlı bunu təsəvvür etmək və yenidən onun özünü bərpa etməsi prosesi. Bu doğrudan da çox çətindir. Mən bilirəm ki, sizin qarşınızda böyük, ağır işlər dayanır və sizə uğurlar arzu edirəm. Sovet dövrü demişkən, Qəbələ RLS-ə Mingəçevirdən bir elektrik xətti keçib. Səhv etmirəmsə, həmin elektrik xəttinin tikilməsi də Sovet dövrünə təsadüf edirdi. Bəli, 70-ci illərdə. Bəli, sözsüz ki, həmin xətt əgər keçəcəkdirsə, orada bir çox qazıntı işləri aparılacaqdı. Bax, o qazıntı işləri Qəbələnin tarixinə ola bilməzdi ki, hansısa bir zərbə vurmasın. Bu, çox bir həssas nöqtəyə gəldi, çıxdı. Deməli, 1977-ci ilin son ayları idi, dekabr ayı daha doğrusu. Biz Qəbələdə işləyirdik. Rəhmətli Qara Əhmədov idi, rəhmətli Firudun Qədrov idi, bunlar Qəbələnin tədqiqatçıları idi. Hərə bir ekspedisiyanın bir dəstəsinin rəhbəri idi. Və o zaman Mingəçevirdən Qəbələ erilisə yüksək gərginlik elektrik xətti çəkilirdi. Xətti çəkə-çəkə gəlirlər, çıxdılar Qəbələ ətrafına. Şəhərin cənub o divarlarının önündə Kamal Təpə deyilən var. Ora şəhər əhalisinin qəbristanlığı hesab olunur. Qəbristanlıqlardan biri hesab olunur. Gətirdilər orada bir dənə elektrik dirəyi. O yüksək gərginlikli elektrik dirəklərinin də o bünövrəsi bilirsiniz, o 4 oturacaq üzərində stəkan deyirlər də onun üzərində. Bunun üçün ekskavatorla çalalar qazırlar, iri ölçülü. Sonra ora beton tökürlər, betonun içəri, onun üzərində dəmir beton dirəklər qaldırırdılar. Kamal Təpədə birini etdilər. Sonra keçdilər Qəbələnin şəhərin içərisinə, qala divarlarından içəridə texnikanı salıb. İki yerdə də belə elektrik dirəkləri üçün yer qazdılar, başladılar işləməyə. Arxeologlar, hamı deyir, bu müdafiə işidir, müdafiə nazirliyidir, hərbi məsələdir, hərbi sirdir. Ona görə ehtiyat edir, yaxınlaşmağa da adam ehtiyat edirdi. Amma bizim aramızda bir Allah rəhmət eləsin, Bum kəndindən, Qəbələ rayon Bum kəndindən olan Firdun Qədrov var. Firdun Qədrov sinəsini verdi qabağa, getdi hərbçilərlə başladı dava qabağa. Olmaz. Verdi sinəsini qabağa. Olmaz filan. Nəsə, bunu kənarlaşdırdılar. Çünki Firdun Qədrov bilir ki, yerin altında xəzinə yatır. Yox, ora, bilirsiniz, yaşayış qatı orada 5 metrə yaxın yaşayış qatıdır. Hər santimetri tarixi mədəni dəyərlərdir, artifaklardır. Bəli. Buna texnika salmaq olmaz ora. Firdun Qədrov ayara elədi, bunlar Firdunu kənarlaşdılar. Firdun Qədrov da gəldi rayon mərkəzindən Bakıya bir telegram göndərdi. O vaxt akademik İqrar Əliyev hələ institut direktoru deyil idi, amma mərkəz komitədə, Ali Sovetdə onu yaxşı tanıyırdılar və hörmət edirdilər. İqrar müəllimin adına bir telegram göndərdi. İqrar müəllim də həmin telegramı götürüb, düz cumub o vaxt Ali Sovet Rəyasət Heyətinin sədri Qurban Xəlilov idi. O həm də Respublika üzrə Abidələrin Mühafizə Cəmiyyətinin sədri idi. Qurban Xəlilova məruz edib, Qurban Xəlilov da dərhal Ulu Öndər Heydər Əliyevə məruz edib ki, belə bir şey var. Heydər Əliyev Qurban Xəlilovun sədrliyi ilə səhərisi günü Qəbələyə komissiya göndərib, dövlət komissiyası. Ki, gedin araşdırın, nə baş verir. Komissiya gəlib, araşdırıb, bir samballı arayış təqdim edib Heydər Əliyevin adına. Arayışı mən oxumuşam. Orada yazır, belə dağıdılıb, belə eləyib, belə alimlərə təzyiq ediblər, nə ediblər. Ulu Öndər həmin arayışın üstə bir dənə dərkənar qoyub. Təcili Mərkəzi Komitənin bürosuna hazırlansın məsələ. Və 1978-ci il yanvar ayının 17-sində Qəbələ rayonu ərazisində tarix abidələrin dağıdılması ilə bağlı xüsusi məsələ müzakirə olub. Ulu Öndər Heydər Əliyevin təkidi ilə cavabdeh adamların hamısına cəza verilib. Moskva ilə danışılıb, yanlış hərəkət etdikləri izah olunub və Mərkəz Komitənin qərarı ilə həmin elektrik dirəkləri əraziyə təkrar texnika salınmadan helikopterlə havadan götürülsün və o elektrik dirəklərini oradan götürdülər. Və araşdırmaların, Ulu Öndərin tapşığı ilə araşdırmalar gedərkən bəlli olub ki, həmin layihəni Qəbələ şəhər qalıqlarının içərisindən keçməsini işləyən layihəni Azərbaycan layihə institutlarından birində şöbə müdür işləyən bir erməni xanımı. Layihə müəllifi odur. Deməli,
O xəttə oradan keçəndə xeyl ərazi dağıdılacaqdı. Sonra deyəcəklər, bura mühafizə zonasıdır, bura nə bilim nədir və beləliklə Qəbələ sıradan çıxası idi. Yəni, Ulu Öndər Qəbələni onda xilas elədi və həmin Mərkəzi Komitədəki müzakirənin davamı olaraq, tapşırığı olaraq Qəbələ tarix bədii qorğu yaradıldı. Və Mərkəzi Komitənin həmin qərarında ayrı-ayrı punktlarda nəzərə tutulur ki, Qəbələdə arxeoloji etnografik tədqiqatların miqyası genişləndirilsin. Qəbələni hər iki tərəfdən Cəvurlu çayı və Qara çay yuyub aparır, uçurdurdu zaman-zaman. Və əhali hər il ora rayon rəhbərləri, iməciklər təşkil edirlər, şaxbəndlər qururdular ki, şəhəri yuyub aparmasın su. Ulu Öndərin tapşırığı ilə həmin çayların sahili boyu beton bəndlər salınıb. Qəbələdə tarix diyarşılıq muzeyi yenidən qurulub. Və o işlərin davamı olaraq Allah qəni rəhmət eləsin Ulu Öndərə. Onun o yaratdığı ənənə, bünövrə üzərində Qəbələdə sonraki işlər çox rəvan getməyə başladı və nəhayət 2014-cü ildə artıq orada çox möhtəşəm bir arxeoloji mərkəz tikildi. Cənab Prezident həmin mərkəzin açılışında çıxış elədi və indi o mərkəzdə Qəbələ qorğu da orada yerləşir. Biz mövsüm ərzində tədqiqatlara gedərkən orada işləyirik, laboratoriyalarımız oradadır, aşkar elədiyimiz materiallar orada sərgilənir və s. Bəli, Qafar müəllim, sözsüz ki, Qəbələdəki şəhər mədəniyyəti ilə bağlı bir çox tarixi faktlar mövcuddur və bir yerin şəhər olmasını göstərən həm də onun ticarət əhəmiyyətli olmasıdır. Qəbələdə daha hansı tarixi abidələri üzə çıxarmısınız? Məsələn, oradan dediniz ki, ən çox pul tapan arxeoloqlardan birisiniz. Yox, qızıl. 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 Ən çox qızıl tapan, bəli, qızıl zinət əşyaları tapan arxeoloqsuz. Mənə maraqlıdır, Qəbələdə nə kimi qızıl zinət əşyaları üzə çıxıb, nə kimi sikkələr üzə çıxıb ki, onlar o ticari münasibətləri həm də göstərir. Qəbələdə tədqiqatlar gedərkən şəhərin içərisindən də, onun ətrafından da çoxsaylı dəfinələr tapılıb. Ən böyük dəfinə Qəbələ yaxınlığında Dızaqlı kəndi var. Rəhmətli Salih Qaziyevin və İlyas Babayev tərəfindən aşkar olunub, çox küllü miqdarda orada Roma pulları, Parfiya pulları içərisindən çıxıb. Həmin pulların içərisində Alban pulları da vardır. Tola ərazisindən elə dəfinələr bəllidir. Sonrakı illərdə Çuxur Qəbələ kəndi ətrafından təsadüfən bu cür dəfinələr tapılıb. Tədqiqatların gedişatında isə hər il biz tədqiqat taparanda elə bir ay məsələn mən orada tədqiqat aparanda ola bilməz ki, o yaşayış qatından bir 7-8 ədəd mis və ya gümüş pul tapılır. Pul, bilirsiniz, tədqiqatı öyrənilən ərazinin, qatın, dövrünü, yaşını müəyyən eləmək baxımından çox rahat bir tapıntıdır da. Yəni, o oradan məsələn deyək ki, 5-ci əsrə aid pul tapırsansa, deyirsən ki, artıq bu yaşayış qatı 5-ci əsr, uzağı 6-cı əsrin əvvəllərinə aiddir. Çünki deyək ki, 50 il bundan qabaq kəsilmiş pul bu gün də gəlib həmin əraziyə düşə bilər. Bu olsun, o tərəf plus minus 50 il o ən büyük fərq edir. Bəli. Yəni, Qəbələdə bu cür numizmatik tapıntılar həddən artıq çoxdur. Amma bundan əlavə, çoxsaylı maddi mədəniyyət nümunələr vardır ki, metal əşyalar var, saxsı əşyalar var, şüşə məmulatı var. Bunlar hamısı İran materialı, İrandan gəlmə materiallar var, Romadan gələn tapıntılar var, digər ölkələrdən coğrafiyası çox genişdir. Yəni, bütün bunlar onu göstərir ki, Qəbələ uzun illər ərzində ətraf aləmlə, yaxın və uzaq şəhərlərlə, ölkələrlə həm ticari, həm də mədəni əlaqələrdə olub. Qafar müəllim, Qəbələ tam sizin fikrinizcə neçə il tədqiqat lazımdır ki və işlər necə aparılmalıdır ki, Qəbələ tam öyrənilsin? Yoxsa bununla bağlı proqnoz vermək çətindir? Bilirsiniz, Novqorod elə bir böyük şəhər deyil. Aha. Rus alimləri 100 ildə orada tədqiqat aparır. Özdə böyük ekspedisiyalar. Hələ Novqorodun 1/1 öyrənməyiblər. Qəbələdən 100 ildə öyrənilir, Qəbələnin də 1/1 öyrənilməyib. Yəni, bundan sonra 100 ildə öyrənsə, Qəbələ öyrənib qutarmaq olan şey deyil. Və Allah qəni rəhmət eləsin, Salih Qaziyev tədqiqatlar zamanı bunun aspirantlarına bir ikisi tələsirmiş ki, tez eşələsi görək, oradan nə çıxacaq? Deyir ki, ay oğul, tələsmə, tələsmə. Oradan o sənin ürəyində tutduğun şey çıxsa da, çıxmasa da eyni dərəcədə elmi nəticə hasil olacaq. Yəni, nəsə tapsan, yazacaq ki, burada filan şey olub. Tapmasan, yazacaq ki, burada filan şey olmayıb. Hər kisi elmi nəticədir. Həllə. Yəni, Qəbələdə axtarırıq, tapırıq,
elə şeylər tapmırıq. Bunlar hamısı elmi nəticədir. Amma qəbələ ilə bağlı ən mühüm tədqiqatlardan iki məqamı mən toxunmaq istəyirəm. Birincisi, qəbələnin qala divarlarının öyrənilməsi məsələsidir. Qəbələnin hazırda torpaq üstündə qalan, bütün o Wikipediyada, Google'da, hər yanda təbliğ olunan qala divarları, qala bürcləri, bunlar bünövrə hissəsi iri tufdaşlardandır. Üst hissəsi isə pişmiş kərpicdən örülüb. Və tədqiqatçıların apardıqları təhlillərə görə təkcə qala bürclərinin inşasında 18 formalı, daha doğrusu ölçüləri müxtəlif ölçülü olan kərpic nümunələrindən istifadə olunub. Yəni, irisi, qalını, uzunu, darı və bunlar da o memarlıq, deyək ki, dizaynını təmin etmək üçün istifadə olunub. Qəbələnin qala divarları həmin kərpic nümunələri ilə bağlı suallar çıxırdı. Bilirsiniz, Azərbaycan ərazisində hələlik 7-ci əsrdən əvvəlki dövrə aid bişmiş kərpiclə tikilmiş binalar bəlli deyil. Deməli, həmin kərpic divarlar da 7-ci əsrdən əvvələ aid ola bilməzdi. Amma sonrakı illərdə, 71-ci ildə Firidun Qədirov, Allah rəhmət eləsin, Səlbirin cənub qərb kənarında qala bürcü aşkar elədi, 14 metr hündürlüyündə. Və bəlli oldu ki, həmin qala bürcü eramızın 1-ci əsrinə aiddir. Daha sonra ondan bir qədər şimal qərb tərəfdə qala divarlarının qalıqlarını aşkar elədi. 2009-cu ildə mən qala ərazisində, qalanın cənub-şərq tərəfində, çayın yuyub uçurtduğu ərazidə eramızdan əvvəl 1-ci və bizim eramın 1-ci əsrini tutan erkən qala divarlarının bünövrə hissəsini tapdım. Məndən təxminən bir neçə ay sonra Koreya alimləri şəhərin şimal hissəsində, səlbir hissəsində qala divarlarının digər hissəsini aşkar elədilər. Qədim erkən qala divarlarının. Onların da tədlilləri, analizləri belə göstərdi ki, bu qala divarları eramızdan əvvəl bir bizim eramın birinci əsrlərini tutur. Amma belə bir şey də var ki, deməli, 9-cu əsrdən sonra Qəbələ zəifləyib və 10-cu əsrdə Qəbələnin demək olar ki, yarısı boşalıb, şəhər kiçilib. O feodal dövlətlərin yaranması ilə bağlı, Xəzərlərin hücumları ilə bağlı, daxili aran müharibələr və s. bu faktorların hamısı rol oynayıb və 11-ci əsrin əvvəllərində Qəbələnin o qala Səlbir deyilən hissə ortadan dərin xəndək qazıblar və xəndəyin cənub tərəfi, qala deyilən ərazi şimal hissəsi bağlanıb. Səlbir tərəfdə həyat olmayıb. Və o zaman mənim son tədqiqatımdır, bunu keçənəkin tədqiqatı nəticəsində aydın elədim. Deməli, o zaman qalanın o erkən qala divarları ki, bərbat vəziyyətdə olub, onun üzəri başa-baş bişmiş kərpicdən möhtəşəm yenidən tikilib. Və indi qalanın cənub hissəsində görsənən o qala bürcləridir, qala divarlardır, qalıqları, onlar hamısı deməli 11-ci əsrin əvvəllərində inşa olmuş divarlardır. Amma Eradan əvvəl 1-ci əsrin divarlarının üstündə. Qafar müəllim, sizin tədqiqatlarınızda su təchizatı ilə bağlı hansı məsələlər ortaya çıxdı və bir də ki, dəfin. Çünki biz arxeologiyadan danışanda həm də oradakı o sərdabələrin, qəbir abidələrinin, bütün bunları da qeyd etməliyik. Bilirsiniz, müxtəlif vaxtlarda Qəbələnin müxtəlif yerlərində aparılmış tədqiqatlar zamanı çoxlu su tüngləri aşkar olunub, su kərpiclə ətrafı hörülmüş su arxları inşa aşkar olunub. Bu su tüngləri əsasən içməli suyun xətlərinə xidmət eləmiş xətlər idi. Amma son vaxtlara qədər bəlli deyildi ki, Qəbələyə su hardan gəlib, içməli suyun mənbəyi haradır. 2009-cu ildə mən Qəbələdə işləyərkən təsadüfən Qəbələyə Mirzəbəyli kəndi tərəfdən yol genişləndirərkən təsadüfən orada iri saxsı tünçlərdən ibarət su xəttinin qalığı üzə çıxdı. Və həmin ərazini mən tədqiq elədim. Davamın gəldim bir qədər cənubda Səlbirlə Qara çay arasında yaranmış o çökəklikdə qaya deyək də orada yarğanda açdım. 7 metr yer səthindən dərində Qara çayın yatağı səviyyəsində qumsal təbəqə ilə yerin altı ilə tunel qazıblar. Mirzəbəylidən gələn su xətti tunellə Tunelin hündürlüyü 1 metrdir, içərisində insan gəzə bilir tunelin. Və eni təxminən 80 santidir. Tuneli qazıblar, tunelin içərisi ilə, dibinə o tüngləri düzüblər, bir-birinə geydiriblər, səliqə ilə gətiriblər şəhərə. Birləşmiş qablarda su eyni səviyyədə durur məsələsidir. Yəni, çökək hissə ilə gəlib də yuxarı qalxa bilir.
Və hesabladıq, mütəxəssislər hesabladı həmin su xəttinə sutka ərzində şəhərə 370 ton su vurmaq mümkün idi. Mirzəbəyli kəndindən. Bəli, Mirzəbəyli kəndindəki su mənbələrindən çəkilmiş xətt idi. Dəfn adətləri ilə bağlı sual verdiniz. Onu demək istəyirəm ki, ümumiyyətlə Alban dövrü abidələrində bir neçə qəbir tipləri öyrənilib bu vaxta kimi. Bu qəbir tipləri torpaq qəbirlərdir, çöp qəbirlərdir, təkinə qəbirlərdir, katakomba qəbirlərdir. Qəbələr arasında tədqiqatlar zamanında çoxsaylı bu cür həm çöp qəbirlər tapılıb, belə sırayla düzülüb, onlarla, yüzlərlə bu cür qəbirlər aşkar olunub. Torpaq qəbirlər çoxsaylı aşkar olunub. Və son illərin tədqiqatları zamanı Koreyalılar tədqiq elədiyi ərazidə bir neçə katakomba qəbirləri də aşkar olunub. O nə deməkdir? Katakomba qəbirləri belədir ki, yeri qazırlar, sonra qıraqdan taxça düzəldirlər, taxça. Aha. Girirlər, orada bir sərdabə kimi yer hazırlayırlar, orada. İlk baxışda o torpaq qəbri düşürsən dərinə, heç nə yoxdur. Sonra bəlli olur ki, qıraqdan taxça eşib giriblər içəri. Bunlara katakomba qəbirlər deyirlər. Bu Koreyalı alimlər bu sahədə müəyyən işlər gördülər və deyək ki, yaxşı da tapıntılar oldu. Bundan əlavə, bağlıdır, bundan əlavə Qəbələ yaxınlığında Dızaqlı kəndində çox nəhəng bir kurqan öyrəndi. Oradan da çox qiymətli əşyalar tapdılar Koreyalı alimlər. Yəni, Qəbələ ərazisində Azərbaycanda Alban dövründə mövcud olmuş qəbir tiplərinin hamısına aid nümunələr aşkar olunub və tədqiq edilib. Bu isə böyük mədəniyyətdən xəbər verir, bütün bunlar. Əlbəttə, bu davamlı olaraq intensiv şəhər həyatının mövcudluğundan xəbər verir. Hətta bilirsiniz, tarix ədəbiyyatda belə bir şey var ki, Cuya 461-ci ildə Qəbələ paytaxt köçdü Bərdəyə, Qəbələ bundan sonra söndü, nə bilim nəyə nədir. Əslində, həqiqət elə deyil. 461-ci ildə Qəbələdən Bərdəyə köçən paytaxt olmayıb. Qəbələdən Bərdəyə köçən Sasani mərzbanı olub. O vaxta kimi, bura Sasani, Albaniya Sasani mərzbanlığına aid idi. Və mərzban da gəlib otururdu, yəni onların namestiki də, nümayəndəsi. Gəlib otururdu Qəbələdə. Sadəcə olaraq bu ərazidə Girdiman feodalları o qədər güclənmişdilər ki, və Sasaniləri artıq tabi deyildilər. Girdiman feodallarının, hökmranlığının, Girdiman vilayətinin güclənməsindən, onun hərbi qüdrətindən ehtiyat edilən Sasani hökmdarları öz nümayəndələri çəkdilər Bərdəyə ki, bu Girdimanlı hökmdarlarının, Girdimanlıların ayağı altında qalmasın. Bəli. Belə oldu. Amma ona amma görə də Qəbələdə həyat həmişə davam edib. Qəbələdə mən sizə deyirəm, bunu tam tədqiqatçı kimi məsuliyyətlə deyirəm ki, o 461-ci ildən sonrakı dövrdə Qəbələnin yaşayış qatları daha zəngindir, daha parlaqdır. Tədqiqatlar nəticəsində elmi cəhətdən tam olaraq sübut olunub ki, Qəbələnin 2500 il yaşı var. Yəni, eramızdan əvvəl 5-ci əsrdən başlayaraq burada intensiv şəhər həyatı olub. Və mən çox arzulayıram və bununla bağlı uzun müddətdir ki, mətbuatda çıxışım olur, akademiya rəhbərliyinə, müvafiq orqanlara təkrar-təkrar müraciətlərim olub, əsaslandırıram ki, Qəbələnin, gəlin 2500 illiyin dövlət səviyyəsində qeyd eləyək. Bu, Azərbaycanın ilk dövlətlərindən biri olan Qafqaz Albaniyasının ilk paytaxt şəhəridir. Biz Albaniyanı əgər tanıtmaq istəyiriksə, Qəbələnin 2500 illiyin qeyd eləyib, burada beynəlxalq, möhtəşəm beynəlxalq konferans keçirmək, dünya alimləri, bu sahəyə məşğul olan mütəxəssislər dəvət eləyib, Qəbələni göstərək, Qəbələdə tədqiqatları göstərək. Təşəkkür edirəm sizə, Qafar müəllim. Çox sağ olun. Bayaq bir fikir işlətdiniz, bir cümlə işlətdiniz ki, Qəbələnin hər qatı zəngindir və mən əminəm ki, siz o zənginliyi çatdıracaqsınız. Bir alim olaraq sizin xidmətləriniz də çox böyükdür. Dərin təşəkkürümü bildirirəm sizə. Çox sağ olun. Minnətdaram. Mən sizə təşəkkür edirəm. Alimlər elmi araşdırmalar aparır. Media isə o elmi araşdırmaların nəticələri insanlara, kütləyə, ictimaiyyətə çatdırır. Bu sayədə də sizin xidmətiniz danılmazdır. Təşəkkür edirəm. Çox sağ olun. Əziz dostlar, bir daha xatırladım ki, tarix elmləri doktoru professor Qafar Cəbiyevlə həm söhbət olduq. Qafar, mən bir daha sizə uğurlar arzu edirəm və bugün biz tarixi Qəbələ şəhərindən danışdıq. Qəbələdə aparılan arxeoloji qazıntılar çox maraqlı məqamlara toxundu qonağımız. Buna görə də qonağımıza bir daha dərin təşəkkürümü bildirirəm. Dinləyicilərimizə də minnətdarıq ki, bizi dinlədilər. Növbəti verilişlərdə görüşmək ümidi ilə aparıcınız mən idim, Pərvanə Nadir qızı. Sağ olun, salamat qalın. 90 FM.